Media savadlılığı jurnalistlər üçün adlı layihə çərçivəsində eyni adlı bələdçi kitabı təqdim edilib. Nəşrin müəllifi Media və İnformasiya Savadlılığı Mərkəzinin rəhbəri tanınmış jurnalist Almaz Mahmuddur. Kitabda jurnalistlərin peşəkarlığının artırılması məqsədi ilə müxtəlif mövzular barədə nümunələr əsasında məlumat verilib. Kitab yeni başlayan və bu sahədə peşəkar fəaliyyət göstərən hər kəsin yenilənən media şərtlərinə uyğun maarifləndirilməsində bələdçi vasitədir. Kitabın təqdimat mərasimində media savadlılığının cəmiyyət üçün aktuallığı barədə çıxışlar edilib. Layihə çərçivəsində yaradılan YouTube kanalında video materiallar da yayımlanıb. Amma bizim bir ortaq şanslı cəhətimiz var ki... Kitabda daha çox jurnalistlər üçün media savadlılığına toxunmuşam və bir sıra jurnalistlərin media savadlığı bir sıra mövzuları əhatə edib. Bu kitabda onların sosial mediada fəaliyyətidir, o cümlədən data jurnalistikasıdır ki, bugünkü dünyada data jurnalistikasının əhəmiyyəti əvəzsizdir. Və bütün bunların hamısında jurnalistdən bir şey tələb olunur. Jurnalist neytral olmalıdır, obyektiv olmalıdır və mənbələrlə doğru işləməlidir və etibarlı mənbələrə üst tutmalıdır. Kitabın unikallığı, kitabın deyək ki, fərqliyi ondadır ki, burada həm yerli jurnalistlərlə bərabər, həm də beynəlxalq ekspertlərin fikirləri yer alıbdır.